Yevlaqda ağır yol qəzası baş verib. Qafqaz Info xəbər verir ki, rayonun yuxarı Qarxun kənd sakini 1991-ci il təvəllüdlü Abdullayev Ruslan Sakitoğlu idarə etdiyi Ford markalı mikroavtobusla Yevlaq Şəhər Mənzil Kommunal Təsərrüfatı Birliyi Kommunal Təsərrüfat Müəssisəsinin süpürgəçiləri Yevlaq rayonunun Qara Məmmədli kənd sakini 1975-ci il təvəllüdlü Əskərova Səbinə Rafiq qızını və Kəlbəcər rayonunun Ağcakənd kənd sakini 1962-ci il təvəllüdlü Mirzəyeva Bəsti Halay qızını vurub. Hadisə nəticəsində Əskərova Səbinə Rafiq qızı ölüb, Mirzəyeva Bəsti Halay qızı xəsarət alıb. Faktla bağlı araşdırma tədbirlərinə başlanılıb.